İlham Əliyevdən də, Əli Kərimlidən də, hökumətdə də, müxalifətdə olan müxtəlif insanlardan da həyatımın müxtəlif anlarında nifrət ifadə etdiyimə görə üzr istəyirəm. Bunu Meydan TV-nin keçmiş rəhbəri Emin Milli bildirib. Emin Milli eyni zamanda qeyd edib ki, ədalət naminə nifrət belə çox təhlükəli ola bilər. Ölkəmizdə o qədər nifrət var, o qədər etibarsızlıq var ki, mən artıq bu nifrətin içində boğuluram. Hamımız boğuluruq. Amma çıxış yolu tapa bilmirik. Emin Milli qeyd edib ki, hakimiyyət yalnız islahatlara getsə, bizi də, özünü də xilas edə biləcək. Müxalifət isə heç nəyə baxmayaraq nifrətə qalib gələ bilsə, bu xalqı bir neçə addım irəliyə apara biləcək. İlham Əliyev Əli Kərimlinin pasportunu qaytarsa, bu çox müsbət bir addım olar. Bizim cəmiyyətin xoş xəbərlərə, sevgiyə, müsbət addımlara indi çox böyük ehtiyacı var. Mən inanıram ki, biz hamımız birlikdə Azərbaycanın yeni hekayəsini qura bilərik. Gəlin buna cəhd edək. Birlikdə. Berlində bir kafedə oturmuşdum. Bir köhnə krestoda. Dedim düşündüklərimi hamısını paylaşım. Adam işsiz olanda çox azad olur. Çox rahat olur. Düşünməyə də çoxlu vaxtı olur.